Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdar kanal marketə yaxın bir ərazidə 3 sot torpaq sahəsinin üzərində bax belə bir gözəl həyət evi çıxıb satışa. İnşallah həyəti təqdimatını təqdim edək sizlərə və sonra keçid edək evin içərisinin təqdimatına. Kommunallar nə qədər var? Sənəd icra sərəncamıdır. Bir zal, 2 yataq, bir mətbəx, bir sanuzeldən ibarətdir. İlkin olaraq satış qiyməti 65 min manatdır. İndi reallıq olarsa endirim olunar və onu da sizə nəzərinizə çatdıraq ki, yəni kreditlə də mümkündür. İlk ödəniş 45, yekun 70 min manat. Və inşallah qardaşım evi təqdim elə ön hissəsini və onu da nəzərinizə çatdıraq ki, yalnız evin bir fasada, yəni fasada ehtiyacı var. Başqa gir yaşa evdir, şəxsi mülkdür. Gəl qardaşım zəhmət olmasa qabağa. Giriş hissəsini də təqdim edirik. Onu da nəzərinizə çatdıraq ki, yerdən ən azından 6 daş, 7 daş kürsülüdür və tam yol və marşrut xəttinə yaxındır. Marşrut elə demək olar ki, marşrut xəttinin yolundadır. Gəl qardaşım giriş hissəsini təqdim eləyək zəhmət olmasa. Giriş hissəsini sizlərə rahat bir şəkildə təqdim edək və sağ tərəfi də göstər zəhmət olmasa. Ən azından 4-5 belə deyək, meyvə ağacı var. Və bu qabaq hissəsi də yəni açıq eyvansın nəzərdə tutulub. İndi tam tamamlanmayıb. Və keçid eləyək evin içərisini təqdimatına inşallah. Gəl qardaşım, zəhmət olmasa. Otaqların aboyları ayrı-ayrılıqdadır və kombinin xəttlərinə qədər atılıb. Baba, gözəl bir səliqəli zalı var burada. Bu zal hissəsini sizlərə təqdim edək ən azından. Bax, bunun zal hissəsidir. Və sonra keçid eləyək yataq otaqlarının təqdimatına. 2 yataq otağı. Birinci yataq otağının təqdiminə zəhmət olmasa. Və ikinci yataq otağını təqdim edək. Və üçüncü yataq otağını. Üzr istəyirəm sizlərə. Sanuzelini təqdim edək. Mətbəxdir, ya, mətbəx. Olur da belə şeylər yaşanır, yorğunluq olur. Hamıda olan bir şeydir. Koridorda da kombinin xəttlərinə baxın, fikir verin, qoyulub. Yəni onu da nəzərinizə çatdıraq ki, yəni evdə hələ ki yaşayış yoxdur. Və sanuzel hissəsini təqdim edək. Sanuzeli ayrı-ayrılıqdadır. Və hamam hissəsini təqdim edək. Moydalara qədər qoyulub və aksesuarlarına qədər var. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdar kanal marketi yaxın bir ərazidədir. 3 sot torpaq sahəsinin üzərində inşa edilib. 7 daş kürsülü, şəxsi tikili, bir zal, 2 yataq, bir mətbəx, bir sanuzeldən ibarət. Sənəd icranı sərəncamlı kommunallarına qədər var. Və ilkin olaraq satış qiyməti 65 min manat indi. Reallıq olarsa endirim olunar. Və kreditlə izləyicilərimiz maraqlanırlar. İstəsələr ilkin ödəniş 45 min, yekun 70 min manat. Və səhifəmizi izlədiyiniz üçün Məşdar Əmlak Əməkdaşları və rəhbərliyinə sizlərə dərin təşəkkürümüzü bildiririk.